Bakıda keçirilən müxtəlifliyin qorunması 2024-cü ildə İslamofobiya ilə mübarizə mövzusunda Beynəlxalq Elmi Konferansı təhsil kontekstində İslamofobiya ilə mübarizə adlı panellə davam edib. Müslümanların özünü müdafiə etməsinə bu dində insan haqlarından danışmağa ehtiyac yoxdur. Çünki İslam sülhün, tolerantlığın, inklüzivliyin dinidir. Bunu çıxışında Qətər Universitetinin Körfəz Araşdırmaları Mərkəzinin direktoru Mahcub Əhməd Süleyman Zveyli deyib. O əlavə edib ki, bugün qadınları, uşaqları öldürənlər insan haqlarından danışır və onlar bizi öz koloniyalarına çeviriblər. Müslümanlara qarşı qeyri-insani yanaşma sərgiləyirlər. Ali təhsil tənqidi düşüncəni təşviq edirsə, onlar bunu məhv ediblər. Ali təhsil müxtəlifliyi təşviq edirsə, onlar bu müxtəlifliyi də məhv ediblər, deyə Qətərdən olan nümayəndə vurğulayıb. Amerika Birləşmiş Ştatlarında müsəlmanlara qarşı nifrət cinayətləri əvvəllər 25% idi. 2000-ci ildən bu yana isə artım var. İslamabad və Londondakı Müsəlman İnstitut Tədqiqat Mərkəzinin sədri, Cunaqad əyalətinin baş naziri Sultan Əhməd Ali əlavə edib ki, tələbələrə İslami dəyərlər olduğu kimi təlqin edilməlidir. Ümumiyyətlə 21-ci əsrdə çox geniş vüsət alan İslamofobiyanın səbəbini araşdırmağımız problemin həlli deyil. İlk növbədə İslamofobiya haqqında məlumatsızlıq aradan qaldırılmalıdır. Məsələn, İslamofob düşüncə daha çox İslamdan, müsəlmanlardan xəbərsiz olan kəsim arasında çox geniş yayılır, deyə Sultan Ahmet Ali bildirib. Müsəlmanlar əleyhinə nifrət çıxışlarının sayı artır. Ona görə də biz İslamofobiyanın peyvəndini və düsturunu mütləq tapmalıyıq. Bunu isə çıxışında Milli Məclisin deputatı Tural Gəncəliyev deyib. O qeyd edib ki, Ermənistan 30 illik işğal dövründə dini abidələrimizi məhv edib və hazırda öz ərazisində də İslamofobiya, Türkiyəfobiyanı təbliğ edir. Bu nifrəti məktəb dərsliklərində də müşahidə edə bilərsiniz. ABŞ-dən olan nümayəndə Ailə və Gənclər İnstitutunun icraçı direktoru Samirə Əhməd də ölkəsindəki islamofob problemlərdən danışıb. O bildirib ki, müsəlmanlar davamlı şəkildə qərb ölkələrində təqib edilirlər. Həmin gənclərə universitet tərəfindən edilən baxış da təəssüf ki, təhlükə saçır. Bu da həmin gəncləri cəmiyyətdən təcrid edir, deyə ABŞ-dən olan nümayəndə vurğulayıb. Panel iclasda digər iştirakçılar da müsəlman tələbələrin islamofob ölkələrdəki çətin durumlarından, eləcə də İslam aləmi tələbələrin bu hala qarşı mübarizədə güclənməsi istiqamətində fikirlər səsləndirilib. Qeyd edək ki, tədbir martın 9-unda, eləcə də 10-unda Şuşada davam edəcək. Fuad Sadıqov, Vüsal Bayramov, APA TV.